Qur'an-ı Kerim bütün zamanlar üçün gəldi və ümmət üçün gəldi. Elə buna görə də Allah üzünü bütün əsrin və zamanların insanlarının üzünə tutaraq belə buyurur: "Vəd'u mən istətə'tum min dunillah." Bütün zamanın insanına Allahın sözüdür. Yığışın bir yerə, bu kitab kimi bir kitab götürün. Görün, gətirə bilərsinizmi? Və Allah bu məsələyə üç mərhələdə toxunur. Bu Qur'an kimi bu Qur'an gətirmək məsələsinə üç mərhələdə toxunur. Bir ayədə, İsra surəsi 88-ci ayədə Allah Teala mövzuya toxunarkən belə buyurur: "Görün, bu kitab kimi bir kitab gətirə bilirsiniz tam şəkildə." Başqa ayədə isə Hud surəsində biraz fərqli toxunur. Deyir, kafirlər deyirlər: "Ya Rəsuləllah, sənin dediklərin bir iftiradır. Sən peyğəmbərlik iddiası edərək, yalandan iddia edərək bu sözləri mənə nisbət verirsən." Kafirlər belə deyir. Peyğəmbər: "Kafirlər deyir, bu sənin dediklərin uydurmadır. Belə bir şey yoxdur. Allah tərəfindən nazil olmayıb." Onlar belə deyirsən, onlara bir başqa söz de: "Nə deyim ya Rəbbəl aləmin, sən onlara belə de." Əm yəqulun iftirah. Siz deyirsiniz bu iftiradır, uydurmadır. Qul fətu bi əşri suvarin mislih. Onda 10 dənə bu surə kimi surə gətirin. Bayaq Quranı deyir, indi deyir 10 dənə surə, 114 çox oldu biraz. 10 dənə surə gətirin. 10 dənə bu surə kimi surə qoyun ortaya, ondan sonra söz deyin. Elə danışırsınız, elə səhv tutursunuz. Filan kəsdən xoşum gəlmir, o, bu, bu düz deyil. Özün də bir iş görə, bir baxaq görə nə inirsən. 10 dənə bu surədən gətir. Elə bil 10 dənə də çox oldu. Yunus surəsində Allah mövzunu dəyişir. Fətu bis surətin mislihi. Bir surə gətirin. Onu yox, bir surə gətirin. Götürə bilirsiniz, buyurun. Dünya ümidin üzüb bundan. İnsaniyyətin düşməni, İslamın düşmənləri ümidin üzüb. Bilib ki, bu Quran kimi Quran gətirə bilməyəcək. Qurandan bir başqa cür mübarizə aparıb. Görürsünüz, neçə əsrlərdir. Bu kitab kimi bir dənə kitab yazılır, yazıla bilmir. Demək, ümidin üzüb. Amma İslamla mübarizədən ümidin üzməyib. Başqa bir yolla mübarizə aparır. Quran-ı Kerim Peyğəmbərimizə nazil oldu. Üç mərhələ var burada. Onu bugün izah verirəm sizə, bunu danışmamışam ben bugün necə. Birinci məsələ budur, Peyğəmbər o Quran-ı Kerimi qəbul etdi, olduğu kimi. Olduğu kimi. Allah nə cür göndərdi, elə o cür də qəbul etdi. İkinci mərhələ budur. Olduğu kimi saxladı qəlbində, unutmadı, əlavə eləmədi, azaltmadı, artırmadı. Həm doğru dürüst başa düşdü, həm də qəlbində olduğu kimi saxladı. Bu iki mərhələ. Və üçüncü mərhələ. Qəbul etdiyin olduğu kimi də çatdırdı. Üç mərhələ oldu, bir də aldı olduğu kimi. İkinci saxladı, unutmadı. O da olduğu kimi. Üçüncü vəzifəsi Peyğəmbərin bu idi, çatdırsın və çatdırdı da. Bəşərin bəlası elə bax bu üçdür, üç. Bu üç mərhələdə bəşər ilişir. Gətirək mövzunu öz həyatımıza. Biz bəzi vaxtlar bir nəfər bizə söz deyir, ya onun dediyini onun dediyi kimi başa düşə bilmirik, onun sözünü özümüz təhlil edirik, olduğu kimi başa düşmürük. Eşidirik, amma başa düşə bilmirik. O başqa mənada deyir, biz başqa mənada başa düşürük. Ondan sonra görsən, başqa problemlər yaranır. Bir nəfər ixlasla bir söz deyir, niyyəti safdır. Bu sözü sənə ötürür, insanlara ötürür, bizdən uzaq. Məsələn, kiməsə ötürdü bu saf sözünü.
Qəbul edən tərəf o sözü saf olaraq qəbul edə bilmir. Özünün içi o qədər xarabdır, o söz bunun qulağından qəlbinə daxil olanda söz də xarablaşır. Deyir, o niyyəti pis idi. Qəbul edə bilmir. Olduğu kimi sözü götürə bilmir. Mən Muxtar bunu yazanda Muxtarnamə filmi yadıma düşdü. Orada bir personaj var. Kiyan. Hamımız eşitmişsiniz. Yəni ki, o kino mən bilən çox baxıldı bir vaxtlar. Kiyanın ölümünə baxmışsınız necə öldü? Kiyanı elə müsəlmanlar öldürdü. Biraz izah versəm görəcəksiniz. Kiyan əcəm idi. Ordu başçısı idi. Başının üstündə bir nəfər dayanmışdı. Bir nəfər şübhə atdı onun beyninə ki, Kiyan sənə qulaq asmaq istəmir. Təkəbbürlü insandır. Bir dənə ona bir söz de. Gör sənə qulaq asacaq yoxsa yox. O da Kiyanı çağırdı. Dedi, Kiyan, vuruşacaqsan qarşı tərəfinə. Dedi, əlbəttə vuruşacaq. Dedi, məni əmir kimi qəbul edirsən. Dedi, bəli, sənə əmir kimi qəbul edirəm. Dedi, onda get vuruş. Tarix dedi, həm də indi kinodan yaşır, danışırıb, tarixi çəkiblər də. Dedi, get vuruş. Dedi, gedirəm. Dedi, amma şərtim var. Dedi, şərtin nədir? Dedi, şərtim budur, Kiyan, piyada vuruşacaqsan, atla yox. Atla getmə. Ordu da atla getməsin. Atlı hücum eləmə. Kiyan qayıtdı ki, axı biz əcəmlər öyrəşmişik yaxşı dalaşmağa atla, at belində qəşəng dalaşırıq. Piyada o qədər bacarmırıq. Dedi, sözümdən çıxırsan. Bir anlıq orada fikirləşməyə başladı. Bax, orada bir an idi, hər şeyi həll elədi. Döyüşün taleyin həll elədi. O da bir anda bu idi. Görürsən, Kiyan sözümdən çıxmaq istəyir, ona görə bəhanə gətirir. Yoxsa elə həqiqətən atla yaxşı vuruşurlar, bunu demək istəyir. Qərarım verdi. Bu bəhanə gətirir. Mənə qulaq asmaq istəmir. Dedi, Kiyan vuruşacaqsan o şəkildə. Dedi, yaxşı. Deyirsən, o şəkildə vuruşaram. Ordu ilə birlikdə hücum çəkdi. Orada məğlub oldu. Yıxılıb qaldı yerdə. Qanına qəltən oldu. Və get-gedə Muxtar zəifləməyə başladı. O ki, Muxtar çalışmışdı, nəsə iş görsün, hamısı getdi uçuruma. Asla-asla. Qarşıdırımın sözün olduğu kimi qəbul edilmədi. Düz dərk eləyə bilmədi. O saf sözlərlə deyir, bu saf qəbul edəmədi. Göydən yağış ki yağır yerə, nə qədər saf olsa da, çirkli yerə düşəndə o solun olur, o da çirklənir. Adamın gələ qəlbi biraz təmiz olsun. Bu biraz təmizləmək lazımdır ki, o pak kəlimələr gəlib düşəndə ora, orada öz işini görməsin. Bu birinci mərhələ. Bu birinci mərhələdir və mühüm mərhələdir. Biz qarşı tərəf bizə söz deyəndə, o nə niyyətlə deyir, onu doğru dürüst qəbul etməyi bacarmalıyıq. Olduğu kimi bacarmalıyıq. Bu birinci mərhələdir. Bu mərhələdə Peyğəmbərimiz bu imtihandan beş aldı. Allah nə cür nazil etmişdi, nə demək istəyirdi, olduğu kimi Peyğəmbər qəbul elədi. Hardan deyirəm? Quran-ı Kərimdən. Ayə. İnnəkə lətuləqqil Quran. Sən Quran-ı Kərimi mən sənə nazil etdim. Sən elə olduğu kimi də qəbul elədin. Nə o yan, nə bu yan. Mən nəyi qəsd eləmişdim deməyə sən onu başa düşdün. Sən beş aldın bu imtihandan. Birinci mərhələ, əla. Keçdi ikinci mərhələyə. İkinci mərhələ bu idi. Alandan sonra məlumatları unutmamalıydı. Saxlamalıydı, azaltmamalıydı, çoxaltmamalıydı, olan kimi saxlamalıydı. Bəzi insanlar bu ikinci mərhələdə biraz ilişir. Eşidir məlumatları, yaddan çıxarır, gedir. Xətib danışır. Xətib danışanda demirəm, elə əzbər nə danışdı, yadda saxla, amma ana xətti tut, ana xətti. Bir dənə o ana xətdə heç olmasa itirmə, nə demək istəyir? Ömür hayıfdır, gəlib əyləşirsən, oturursan, dinləyirsən, ömrün insan gəlir qədrin bilsin. Həqiqətən ömrün mahiyyəti olduğu kimi dərk eləyə bilsəydik ömrün mahiyyətin, saniyəmizi hədər verməzdik. Mənim bu sözümü düz başa düşün. Ömürlə pulun fərqi var. Pulu adam qırağda saxlaya bilir ki, bir vaxt xərcləyirəm, ömrü qırağda saxlamaq olmur. Ömür gedir elə. Buz kimi də əriyir. Ömrü saxlaya bilirsiniz. 5 dəqiqə deyəm, mən gəlirəm. Hara gəlirsən, getdi.
Sadəcə olaraq biz dərdi nədir? Ömrün qədrini bilmirik, mahiyyətin başa düşməmişik. Ona görə ömür necə gəldi gedir. Ömürdən yaxşı sərf eləyə bilmirik. Mən bir nəfər deyirdi ki, mənə bir nəfər deyir hədiyyə verdi, bir dənə saat. Saatı hədiyyə verəndən sonra mən də götürdüm bir nəfərə verdim. Mən də hədiyyə elədim bir nəfərə. Sonra üstündən 5 ay keçdi, 5 ay keçəndən sonra həmən şəxs ki mənə saat vermişdi, onun dostu məni gördü, qayıtdı, o saat ki var idi, ya sənə verdi, filan kəsdirdim, bəli. Dedi, onun qiymətini bilirdin sən. Nədir ki, nə məsələdir? Dedi, onun 1800 mat qiyməti var idi. Həmən şəxs deyir, ilişdim, qaldım ki, mən bunu elə bilməmişdim, elə bilmişdim, 20-30 matlıq saatdir, vermişəm, çıxıb gedim. Deyiz, yarı gerçək, yarı zarafat yığdım həmən şəxsə, kimə ki vermişəm. Dedim, qardaş, bu saat ki vermişdim, elə belə saat deyildi ya, o elə biləsən. Pul üçün danışmıram, amma bil. Dedim, nə məsələ? Dedim, onun 1800 mat qiyməti var. Dedim, sən nə danışırsan? Dedim, valla. Dedim, mən də onu vermişəm gedib. Elə mən də verdim getdi. Dedim, o da ayıldı, bu da ayıldı. Bəzi vaxtlar bizim ömrümüz ki gedib, ha. O, ya qocalanda yadımıza düşəcək, başa düşəcək ki, bunlar qızıl idi, qızıldan baha idi, getdi. Ya da gələ bir az ölümdən ki, keçdim bu tərəfə, o bir saləmə. Deyəcə elə bir dənə bax bu bir saləmə. Gör, nələr eləyə bilərdin, hara gedib çata bilərdin, sən nə işlə məşğul oldun dünyada. 30 il vahara verdin, 70 il vahara verdin, həyat vahara verdin. Hara gedirsiz kitabdır. Hara gedirsiniz, nə söylənə bilərsiniz?